Salam, hər vaxtınız xeyir olsun. Hörmətli kanal izləcilərimiz, bu gün sizlərə Musazır qəsəbəsində məhsur dayanacağına yaxın, möhtəşəm bir həyət evimizi təqdim edirik. Hörmətli izləcilər, evimiz gördüyünüz kimi 3 mərtəbədən ibarətdir. Evin xarici görünüşüdür. Evimiz ümumi 3 sot yarım torpaqda tikilib sənədi kupçudur, tam mülkiyyətdir. Ətrafı yaşayış massividir, yaxınlığında məktəb, ticarət mərkəzi yerləşir. Gördüyünüz kimi həyəti ağlaydaşlarla üzənləb, burada həyatında Dekorativ ağaclar əkilibdir. Evin dörd bir tərəfinə tam rahat şəkildə keçmək mümkündür. Dəyərliz izlərlə qarşı tərəfdə maşın üçün qarajdır və qarajın içərisində arxa tərəfdə gördüyünüz kimi hamam otağı yerləşir. Evin həyətinin giriş darvazasıdır. Həyətində işıqlanması qurulaşdırılıbdır. Burda üçün yenə də dekorativ ağaclar üçün yer nəzərdə tutulub. Evin planı aqlaidaşlar üzrənləbdi. Yerləşdiyi ərazi hündür bir ərazidədir. Yenə də hörmətli izləcilər, gördüyünüz kimi evin dörd bir tərəfinə tam rahat şəkildə keçmək mümkündür. Bu evin yan tərəfidir. Bu isə evin arxa hissəsidir və e, qarşı tərəfdən yenə də digər yan tərəfinə keçmək mümkündür. Dörd bir tərəfinə tam rahat şəkildə keçmək olar. Dəyərliz izləyicilər, evimizin qiyməti ilə bağlı ərəlləyən dəqiqələrdə biz sizə nəzərinizə çatdıracağıq. Ən əsası odur, videomuzu bəyənməyə, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə ol üçün hər bir yerə videolarımızı izləyə biləsiniz. Çox görnük həyət yəni sahəsi var. Həttənə 7-8 maşın tam rahat şəkildə yerləşir. Evin tikintisi təmir zamanı keyfiyyətli materiallardan istifadə olunubdur. Mərtəbə arası manavit betondur, tam cüt daşlıq tikilibdir. Hürmətli izləyicilər, burada isə dirzəmsidir. Gördüyünüz kimi artıq əşyalarınızı yığa biləcək belə bir yer nəzərdə tutulub. Hündürdü. Gördüyünüz kimi burada hündür dirzəmsi var. İstəyisiz buranı ayaq doğul kimi və hamam otağı kimi də istifadə edə bilərsiz, təmir eləyib. Burda isə yenə də əlavə otaqlar da nəzərdə tutulub. Bir otağı yeridə qurduq. Kombi xətti çəkilibdi. Yeni devin qorxu görünüşünü bizə təqdim edirik. Ətrafı tamalaraq yaşayış massividir, hörmətli izləyicilər. Burdan isə yenə Devin digər yan hissəsidir. Gördüyünüz kimi giriş həyətindən sahəsi var. İndi isə biz keçirik Devin daxili ilə tanış olaraq bu yolu izləyə bilərsiniz. Piləkanımız ağlaydaşlar üzlənlib. Ev şəxsi özü çöl tikilən evdir. Təcili satılır, pul ehtiyacı olduğu üçün evi satışa çıxarddılar. Hörmətli izləcilər, evin giriş dəhlizindəki gördüyünüz kimi çox möhtəşəm. Dizaynı maliçli, geniş otaqları var, dəhlizi genişdir. Dəhlizin sol tərəfində qonaq otağımızdır. Qonaq otağımız işıqlı və genişdir. Qonaq otağının tavanıdır bu. Bu otaqı 7 metr 50 santinin 4 metri 20 santidir. Enindədir. Hər bir otağımız günəş şüası tam rahatlıqla düşür. Heç bir maneə bu otaqların qarşısını kəsmir, gördüyünüz kimi kombi xətti çəkilibdir. Hamı ortaqlarının aksesuarları quraşdırılıb. Bir dəqiqələrdə sizi tanış edəcəyəm. Tərizəcəzlərimiz burada isə Mətbəximizdir və burada bir yataq otağımız yerləşir. Bu isə bizim mətbəximizdir. Mətbəxinin tavanıdır bu. Evimizin tikintisi təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub. Ev şəxsi öz üçün tikilən evdir, satış məqsədi ilə tikilibdir. Təcili satılır. Real alıcıya qiymətdə xüsusi endirim olacaq. Gördüyünüz kimi mətbəximizdir. Mətbəxinin tavanıdır bu. bəsə ikinci mərtəbəyə çıxıq. Pirəkanımızdır. Pirəkanımız istığaraz ilə yığılıb geniş pirəkanımız var. Əyllərin növbələdə ətraflı pərhəmdan baxıl məlumat verəcəm sizə. Burda isə bir yataq otağımızdır. Gördüyünüz kimi geniş otaqları var. Yataq otağının tavanı budur. Pirəkanın altında belə bir geniş xodof bir nəzərdə tutulub. Burda isə hamam otağımızdır. Hamam otağının aksessuarları quraşdırılıbdır. Burada tuş kabineti yerinəzərdə tutulub. Geniş hamam otağı var. Hamam otağımızın tavanıdır. Evimiz mərtəbə arası manolit betondur. Bünövləsi dəmir betonla tökülüb. Hörmətli izləyicilər, indi isə çıxaq. 2-ci mərtəbədə otaqlarla tanış olduq. Gördüyünüz kimi plakanı çox geniş və zövqlü yığılıbdır. Plakan qafəsindən tavanıdır bu. Hər kəsə qismət olacaqsa, Allah xeyrin versin. Çox dəyərli və keyfiyyətli bir evdir. Burda isə 2-ci mərtəbəmizin dəhlizidir. Hörmətli zəzəli, evimizin qiyməti 145.000 manata deyilir real alıcıya. Qiymətdə endirim olacaq. 2-ci mərtəbədə bir yataq otağımızdır. Yataq otağının çərilsində hamam otağı var. Gördüyünüz kimi hamam otağımızda döşəməsi istikpolna yünüb qarşı tərəfdə də yenə bir hamam otağımız var. Yenə də aksesuarlar quraşdırılıbdı, döşəməsi istiləndə və hamam otağının tavanıdır bu. Burda isə elə bir yataq otağımızdır. Hər bir otağa günəş şüası tamdır, artıqla düşür. Heç bir maliyyə otaqların qarşısını kəsmir. Bu isə yenə bir yataq otağımızdır. Yataq otağının tavanıdır bu. Bu qarşı tərəfdən qapı, balkona çıxış qapısıdır. Yenə burada da bir yataq otağımız var. Sənədləri qaydasındadır, sənədlər kupçadır. Hörmətli izləcilər. Yəldiyimizə qiymətini nəzərinizə çatdıraq. Evimiz 145.000 manat dəyə edir. 3 sot yarım torpaqda tikilib. Real alıcıya qiymətdə endirim olacaq. Hər kəs arayacaqsa, Allah xeyrin versin. Telefon nömrəmizi xatırladaq. 070 560 48 40. Bəhram Əmlak Agentliyi. İzlədiyiniz üçün təşəkkür edirik.